Salam, xoş gördük. Bugün sizlərlə heyvan mürəbbəsinin reseptini bölüşəcəm. Əvvəlcə heyvanı yuyuruq və qabını soyuruq. Sonra içərisini təmizləyib doğrayırıq. Heyvanları iri doğramaq lazımdır ki, heyvan mürəbbəsi bir müddətdən sonra bərkiməyə başlar. Doğradığımız heyvanları ləyənə boşaldırıq və üzərinə çıxana kimi isti su əlavə edirik. Heyvanları suda 10-15 dəqiqə gözlədirik. Bu isə heyvanın daha yumuşaq və rənginin açıq olması üçündür. Mən sizinlə 2 kg heyvan mürəbbəsinin reseptini bölüşürəm. Bunun üçün mürəbbəni bişirəcəyimiz ləyənə 6 stəkan qaynar su əlavə edirik. Sonra isə suyun üzərinə 2 kg şəkər tozunu əlavə edib ocağın üzərinə alırıq. Şərbətimiz qaynara düşdükdən sonra heyvanın suyunu süzürük və şərbətin içərisinə əlavə edirik. Ara-ara qarışdırırıq və kənarlarını təmizləyirik. Artıq heyvanımızın rəngi tindləşdi və şirəsi qatlaşdı. Altını söndürürük və tam soyumasını gözləyirik. Tam soyduqdan sonra bankaları yığa bilərsiniz. Mürəbbə soyduqca rəngi tindləşir və şirəsi daha da qatlaşır. İndidən hazırlayan hər kəsə nuş olsun. Videonu sona kimi izlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, bəyən düyməsinə basıb kanalıma abunə olmağı unutmayın. Gələn videolarda görüşməyə ümidi ilə. Hələlik!